Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislike ata bilməsin. Hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. Hərbi təlimlərə çağırılmanın səbəbi bilindi. Hazırlıq gedir, tapşırıq var. Sosial şəbəkələrin Azərbaycan segmentində bir çox istifadəçi ya özünün ya da yaxınlarının təlimlər üçün orduya çağırıldığını dair paylaşımlar edir. Söhbət mülki şəxslərdən gedir. Bəzi ekspertlər də bu tipli çağırışların normal olduğunu və təlim məqsədi olduğunu deyir. Bəs reallıq nədən ibarətdir? Təlimlərin məqsədi nədir? Global Infoza danışan hərbi ekspert Ədalət Verdiyev deyib ki, Azərbaycan Respublikasının hərbi vəzifə və hərbi xidmət haqqında qanuna uyğun olaraq hərbi vəzifəlilər ehtiyatda olduğu dövrdə hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağırıla bilər. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Baş Komandanının qərarı ilə hərbi vəzifəlilər hərbi təlim və xüsusi toplanışlarda qanunla müəyyən edilmiş müddətdən əlavə olaraq 3 aya dək saxlanıla bilərlər. Birinci dərəcəli əsgərlər, matroslar, çavuşlar, gizirlər və mücmanlar 35 yaşa, kiçik zabitlər 50 yaşa, mayor və polkovnik leytenantlar 50 yaşa, polkovniklər 55 yaşa. Ali zabitlər isə 60 yaşa qədər hər dəfə 2 ay müddət olmaqla 5 dəfə, ildə bir dəfədən çox olmayaraq hərbi toplanışlara çağırıla bilər. İkinci dərəcəli ehtiyatda olanlar əsgərlər, matroslar, çavuşlar, gizirlər və mücmanlar 50 yaşa hər dəfə 2 ay müddətinə olmaqla 3 dəfə, lakin il ərzində bir dəfədən çox olmayaraq çağırıla bilərlər. Üçüncü dərəcəli ehtiyatda olanlar əsgərlər, matroslar, çavuşlar, gizirlər və mücmanlar 50 yaşa dək kiçik zabitlər, mayor və polkovnik leytenantlar 55 yaşa dək, polkovniklər 60 yaş. Ali zabitlər isə 65 yaşa qədər bir ay müddətində bir dəfə ehtiyatda olduğu müddətdə hərbi toplanışlara çağırıla bilərlər. Ekspert bildirib ki, hərbi vəzifəlilər hərbi təlim toplanışlarından başqa 10 günlük hərbi yoxlama toplanışlarına da çağırıla bilər. 2024-cü il üçün Müdafiə Nazirliyinin döyüş hazırlıq planına əsasən bir neçə hərbi hissədə hərbi vəzifəlilərin may ayının birindən növbəti təlim toplanışı davam edir. Bu toplanışlar zamanı ehtiyatda olan hərbi vəzifəlilərin döyüş hazırlıq səviyyəsinin artırılması, onların bilik və bacarıqlarının təkmilləşdirilməsi məqsədi ilə müxtəlif tapşırıqlar yerinə yetiriləcək. Onlar döyüş vərdişlərini, hərbi ixtisas və təcrübələrini təkmilləşdirmək imkanı əldə edəcəklər, eyni zamanda da ordumuzun əldə etdiyi müasir silah və hərbi texnikalarının istismar qaydalarını mənimsəyəcəklər. Verdiyevin sözlərinə görə, təlimlərə cəlb olunan hərbi vəzifəlilərin iş yeri və ödənişləri saxlanılacaq, əlavə olaraq onların hərbidə, təlimdə olduğu müddət üçün qanunla müəyyən edilmiş vəsait ödəniləcək. Digər 4 kənd də Azərbaycana qaytarılır. İrəvan çıxılmaz vəziyyətdədir, bilir ki. Azərbaycanla Ermənistan aprelin 19-da Qazaxla sərhəddə delimitasiya və demarkasiya ilə bağlı razılığa gəliblər. Razılığa əsasən Qazaxın 4 anklav olmayan kəndi Azərbaycana qaytarılıb. Bəs bu razılıqdan sonra Azərbaycanla Ermənistan nəyi itirib, nəyi qazandı? Bu razılıq ümumi delimitasiya prosesinə necə təsir edir? Mövzu ilə bağlı Global Infoza danışan politolog Əli Musa İbrahimov deyib ki, Azərbaycanla Ermənistan arasında delimitasiya və demarkasiya ilə bağlı razılığa gəlmək son aylar artıq gözlənilən məsələ idi. Yəni, Ermənistan müxtəlif platformalarda Azərbaycanın iştirakı olmadan keçirdiyi görüşlərdə istədiyi nəticəni əldə edə bilmədi. Məhz bundan sonra İrəvan başa düşdü ki, Azərbaycan və Türkiyəsiz onun təhlükəsizliyinə təminat olmayacaq. Atdığı addımların növbəti dəfə boşa çıxdığını görən Paşinyan özü üçün pis hesab etdiyi variantlardan yaxşısını seçdi. Yəni o, heç də öz istəyi olmadan işğal altındakı kəndlərimizi qaytarmaq haqqında qərar qəbul etdi. Paşinyan yaxşı bilir ki, 8 kəndin məsələsi həll olunmasa, yəni onlar Azərbaycana qaytarılmasa, heç bir qüvvə Bakını bu torpaqları digər variantla azad etməsinə mane olmayacaq. Bu zaman ordunun bu 8 kəndlə kifayətlənəcəyinə də heç kim zəmanət verə bilməzdi. Politolog deyib ki, regionda və dünyada gedən geostrateji proseslər getdikcə daha çox Ermənistanın əleyhinə işləyir. Bu vaxta qədər biz regiondakı proseslərin həlli istiqamətinə Rusiya-Ukrayna müharibəsi prizmasından baxırdıqsa, indi Gürcüstandakı hadisələr də bu sıraya daxil olub. Yəni Tiflisdə son günlər baş verən və oktyabrda keçiriləcək seçkilərin nəticələri də Ermənistan üçün yaxşı heç nə vəd etmir. Rusiyanın nəzarətində olası Gürcüstan İrəvanı bütün dünyadan təcrid etmək üçün növbəti ciddi alət olacaq.
Deməli, Paşinyan bu perspektivləri görərək özünü gələcək hadisələrdən sığortalamaq istəyir. Ermənistan üçün vəziyyət o qədər çətindir ki, indi o Azərbaycan və Türkiyə ilə yaxınlaşmağı öz təhlükəsizliyinin açarı kimi görür. Delimitasiya və demarkasiyanın davam etməsi və ardınca Zəngəzur dəhlizinin açılması həqiqətən Ermənistan üçün filas rolunu oynaya bilər. Əli Musa İbrahimov deyib ki, hazırda İrəvan Rusiya və Azərbaycan arasında seçim etməyə məcburdur, ya Gürcistanın ardınca Rusiyanı seçərək köhnə münasibətlərə qayıtmaq və beləliklə müstəqillik xülyalarını bir dəfəlik vida etmək, yaxud Azərbaycanla və həmçinin Türkiyə ilə yaxınlaşaraq yeni nəfəslik tapmaq. Son hadisələr onu göstərir ki, İrəvanda məhz ikinci yolu seçmək istəyirlər. Amma burada da problemlər var. Belə ki, müxalifət Azərbaycan və Türkiyə ilə yaxınlaşmaya qarşı çıxır və Paşinyanı yenə də satqınlıqda günahlandırırlar. Düşünürəm ki, Ermənistanın xaricdə olan dəstəkçiləri də Azərbaycan və Türkiyə variantını indiki halda Paşinyan üçün daha məqbul kimi qəbul edirlər. Çünki onlar yaxşı başa düşürlər ki, nə ABŞ, nə Avropa İttifaqı zərurət yaranarsa onu Rusiyanın əlindən ala bilməyəcəklər. Məhz bu ehtiyatı baş nazirə də çatdırıblar. Ermənistanla Azərbaycan arasındakı problemlərin həll olunması, nəhayət sülh müqaviləsinin imzalanması İrəvanı qarşıdakı kataklizmlərdən qoruyan regionu çoxdan gözlədiyi sülh və əmin-amanlığa qovuşdura bilər. Təbii ki, hakimiyyət buna özündə güc və qüvvə taparsa. Prezidentdən Xankəndi ilə bağlı mühüm sərəncam. Xankəndi şəhər prokurorluğu yaradılıb. Axaraz xəbər verir ki, Prezident İlham Əliyev bununla bağlı müvafiq sərəncam imzalayıb. Sərəncamı Nazirlər Kabinetinə Xankəndi Şəhər Prokurorluğunun yaradılması ilə əlaqədar həmin qurumun bina, avadanlıq, rabitə, nəqliyyat vasitələri ilə təmin edilməsi və digər maddi-texniki təminatı məsələlərinin həlli üçün zəruri tədbirlər görmək və sərəncamdan irəli gələn digər məsələləri həll etmək tapşırılıb. ...2024-cü ildə günəşdə aktivlik pik həddə çatacaq. Sferaz xəbər verir ki, bu da 2013-cü ildən sonra günəşdə yenidən çoxlu sayda partlayışların olması anlamına gəlir. Bu aktivlik 10 ildən 14 ilədək davam edə bilər. Yerdə geomagnit qasırğası may ayının içindən etibarən müşahidə olunmağa başlayıb. Qeyd edək ki, paytaxtda qasırğa may ayının 5-dən saat 15:00-da bir qədər də güclənəcək və zəifdən orta həddə qədər güclənəcək. Ümumiyyətlə, may ayının 20-ci, 25-i və 28-i, 29-u yerdə güclü maqnit qasırğasının olacağı proqnozlaşdırılır. Bu tarixlərdə ürək-damar xəstəlikləri, həmçinin sinir sistemi oyanıq olan şəxslərin səhhətində problem yaranacağı da deyilir.